Yapon telsiz sistemine göre riyaziyatta vurma emeli hatlarla halledilir. Mesela 4 vurulsun 2 vurmada 4 hat çekilir. Bu hatlarla kesişen 2 hat çekilir ve bu hatların kesişme noktaları sayılır ve göründüğü gibi 8 nokta var. Yani 4 vurulsun 2 beraberdir 8. İki rəqəmli ədədləri bir-birinə vurduğumuzda isə, məsələn, 21 vurulsun 13 nümunəsində 2 onluq, 1 təklik bu şəkildə. 13-də isə 1 onluq, 3 təklik bu şəkildə. Onluqlar qırmızı, təkliklər yaşıl göstərilib. Ən sağdakı kəsişmədə 3 təklik, ən soldakı kəsişmədə 2 yüzlük, ən təpədə 6 onluq və ən uçda 1 onluq. Toplamda 7 onluq var. Beləliklə cavabımız 273 olur. Riyaziyyatda çətinlik çəkirsinizsə, YouTube kanalımıza baxın.